Quran ayələrinin İran xalqı vasitəsilə reallaşması və Trump administrasiyasında Amerikanın məğlubiyyəti və son ala biləcəyi zərbə, o da dənizdən. Salam əziz və hörmətli bacı və qardaşlarımız, xoş gördük sizləri. Bu neçə illik fəaliyyətimizdə axır zaman hadisələri, apokaliptik hadisələr barəsində bir çox proqramlarımız olub və mötəbər sənədlərlə günümüzdə gedən proseslərə tətbiq edərək axır zaman barəsindəki ayələrin İranlılar barəsində olmasını təhlil etmişdik və bu ayələrdən biri Maidə surəsi 82-ci ayədir. Bugün və onda sizə bir söz vermişdik ki, daha aşkar şəkildə getdikcə hadisələr açıldıqca anlamayanlar və anlamaq istəməyənlərə belə gündən də aydın şəkildə bunlar görünəcək. Bugün yaşanılan hadisələr 40 günlük hərbi meydanda olan, hərbi, iqtisadi, siyasi meydanda olan, kəşfiyyat meydanda olan döyüşlərin 2 həftəlik rəhbərimizin təbiricə desək, sükut dövrü bizə bunu daha çox göstərir. Diqqət eləyin, Trump səhvləri demişdik çoxalacaq. Əsəbləşəcək çarəsizliyindən və hər bir 3-4 tərəfdən gələn təzyiq, məxsusən 2 tərəfdən gələn təzyiq, siyonist lobbilər və qarşı tərəf İslam cəbhəsindən gələn təzyiqlər onu daha da əsəbləşdirəcək və bir çox şeyləri əsəbləşən adam və ağılsız adam açıb iç üzünü ortaya qoymalıdır. Bu hadisələrdən biri bir neçə gün bundan öncə baş verən Trump'ın növbəti qalmaqallı tweeti idi. Vatikanın başçısı Roma papasına ünvanladığı sözlər, təhqir edici sözlər ki, o yerində otursun, onun başı çıxmayan işlərə girməsin ki, Vatikanın papası demişdi ki, sülh lazımdır, ədalət bərqərar olunmalıdır, təcavüz dayanmalıdır. Trump onu təhqir edəndən sonra bilirsiniz bir də karikaturist bir şəkil paylaşmışdı. Orada özünü İsa Məsihin formasında xilas edici kimi göstərmişdi. Bu da Roma papası, yəni Vatikan qolundan əlavə Məsihilərin digər qollarını da, protestanları, ortodoksları və digərlərini də ayağa qaldırmışdı. Bu bizə nəyi göstərir, əzizlər? Niyə görə qeyd edirik ki, sözün həqiqi mənasında öncəki illərdə təkid etdiyimiz və isbat etdiyimiz axır zamanda İranlıların əli ilə zuhur prosesləri və zuhurun zəminəsi hazırlanacaq ki, Peyğəmbərimizdən və Əhl-i Beyt əleyhissalamdan gələn xəbərlər əsasən bu hədislər niyə reallaşır? Baxın, Trump'ın bu hərəkəti bizim yadımıza nəyi salır? Trump İslam müqavimət cəbhəsinin dəfələrlə qeyd etdiyimiz strategiyası əsasında Trump administrasiyası vasitəsilə AIPAC-lə Amerika sistemini idarə edən, böyük şeytan sistemini idarə edən evangelizm və siyonist lobbisinin üzü Epsteinlə açıldı. Ondan sonra bu döyüşdə daha çox açıldı və müsəlmanların təhqir olunması və İslamın təhqir olunması daha üryan şəkildə göründü. İslamdan sonra Trump keçdi Məsihilərə tərəf. Məsihi bir qadın, özünüz görürsünüz, internet istifadəçisi və elm adamıdır həm bir tərəfdə, həm də siyasət adamıdır. Bu gözəl sual verir. Bu sualında nəyi deyir ki, özünüzdə müşahidə edirsiniz? Deyir ki, Trump və Amerika sistemi əvvəl İslamı təhqir etdi, indi Məsihiyyəti. Amma bundan sonra növbə kimdədir? Arxayın olun ki, bu Yahud olmayacaq.
Biz bunu deyirik. Trump administrasiyası vasitəsilə Siyonist və evangelizm lobbisi isbat etdi müqavimətin də siyasəti nəticəsində, ilahi bəsirəti nəticəsində ki, Qur'anın digər bir ayəsi üryan şəkildə bütün dünya xalqlarının gözündə reallaşdı. Ayə hansıdır? Maidə surəsi 82-ci ayə. Allah buyurur ki, Bismillahirrahmanirrahim. Diqqət eləyin. Diqqət eləyin. لَتَجِدَنَّ أَشَدَّ النَّاسِ عَدَاوَةً لِلَّذِينَ آمَنُوا الْيَهُودِ وَالَّذِينَ أَشْرَكُوا. Peyğəmbər mütləq bil ki, sən əməli düşmənçilik baxımından, praktiki ədavət olaraq müminlərin, yəni Allahın xas bəndələrinin, Allahın iman gətirmiş xalqlarının qarşısında düşmən olaraq əməli bir, Əl-Yahud fasik əksəriyyəti tarix boyu fasik olan Yahud və Allahı və onun sözlərini təhrif edən Yahudu və ikinci vəllədinə əşrəku müşrik olanları görəcəksən. Küfr edənlərin və şirk, dünyaya şirki yayanları görəcəksən. Allahın yerinə porno, Allahın yerinə həqiqi paşlığın yerinə pul və maddiyyat, müşriklər. Ən qatı düşmən bu iki dəstədir. Görün, evangelizm AIPAC ki, Amerikanı idarə edən Siyonist və Məsihlərdən də bəzilərindən özünə dəstə toplayan və evangelizm mafiyasını yaradan bu lobby Siyonistlərin bir nömrəli quyruq bulayanlarından olan qırmızı donuz Trump'ın vasitəsilə Əhl-i Beyt məktəbi, bugün dünyaya səs salan Əli məktəbinin qarşısında göstərdilər ki, Əl-Yahud evangelizmin bir tərəfi, iki, vəllədinə əşrəku şirki dünyada yayanlar. Bunu göstərdilər. İmana qarşı. İman hansıdır? İslamın son peyğəmbərdə kamilləşən formasının məktəbi, Əhl-i Beyt məktəbi, Qur'anla bircə. Amma maraqlı bir fakt. وَلَتَجِدَنَّ أَقْرَبَهُمْ مَوَدَّةً لِلَّذِينَ آمَنُوا الَّذِينَ قَالُوا إِنَّا نَصَارَى. Bir fakt budur. Amma peyğəmbər Yahudla müşrik ən qatı düşməndir. Amma müminlərə qarşı, haqq məktəbinə qarşı məvəddət, məhəbbət yox ha. Ola bilər qəlbdə də olmasa, zahirdə də olsa, əməli, itaət və şəriklik etmək baxımından əməli şəkildə ən yaxın olanları kimləri görəcəksən? Əllezine qalu inna nasara. O kəslər ki, dedilər biz nəsarayıq. Həzrəti Məsih əleyhissalamın yanında olan həqiqi köməkçiləri. İsa Məsih əleyhissalam da Bəni İsrailə gəlmişdi və onun da dövründə əksər Bəni İsrail, Yahud fasik, əksəri fasik çıxdı və onun yanında qaldı Nəsara, Məsihi. Ki sonradan həmin fasik Yahudun əli ilə ki, bunun tarixini bəzən danışmışıq, gələcək proqramlarda danışarıq, Məsihin də içində inhiraf yayılmaq üçün Tövrat kimi İncili də təhrif olunmasında yenə də həmin Bəni İsrailin əli oldu. Deməli, haqq məktəbinə qarşı ən qatı düşmən Əl-Yahud, Sion bugünkü və müşrik, yəni Siyondan yaranan və Anglosakslardan yaranan evangelizm sistemi ki, onun təzəssümü Trump administrasiyasıdır. Ən yaxın əməli formada yaxınlıq göstərən həqiqi Məsihlərdir. Bugün Trump aşkar şəkildə bu ayənin reallaşdığını göstərdi. Müsəlmanların yanında Məsihlər dayandı, Məsihə hörmət edənlər dayandı, Roma papası da çıxdı, bunu danışdı. Amma Trump İslamı təhqir edəndən sonra İslamın təkmilləşməmiş formasını, Məsihin davamçılarını da, Həzrəti Məsihin təhqir etdi. Bax, bu qadın ona görə qərbdəndir də bu qadın. Deyir ki, Trump arxain olun və Amerika Yahudu və Siyonistləri təhqir etməyəcək, növbə onlarda deyil.
Amma bir fakt da var, əzizlər. Nə üçün Allah ayənin axırında bildirir ki, nə üçün, səbəb nədir ki, ən qatı düşmən Yahud və müşrikdir, haqq cəbhəsinə qarşı. Ən əməli baxımdan yaxınlığı həqiqi məsihlərdə görürsən. Səbəbi nədir? Zəlikə bi ənə minhum qissisin və ruhbanən və ənəhum la yestəkbirun. 3 dənə faktor var burada Məsihlərdə ki, bu o vəhşilərdə, bugünkü evangelizm və Sion lobbisi və onun təzəssümü olan Amerika sistemi və qırmızı donuz olan Trumpda yoxdur. 3 dənə xüsusiyyəti var. Ona görə onlar haqq cəbhəsinə yaxındır Məsihlər. Hansılardır? Minhum qissisin. Qissisin bilirsiniz nədir? Bir növ indiki keşişlər. Keşişlərə də deyirlər qissisin. Nəsara alimlərindən. Yəni keşiş. Allah deyir, çünki onların içində keşişlər var, ağıllı başlı. 2 ruhbənə, rahiblər var. Biraz keşişlərdən həddə aşıblar. Bizdəki sufilər kimi irfani aləmə dalıblar. Amma biraz səhv dalanları da var onların. Amma müəyyən qədər keşişlərlə yaxınlıqları var. İnsafsız deyirlər. Və ənəhum la yestəkbirun. Əsas 3-cü faktor. Çünki bunlarda 3-cü xüsusiyyət budur ki, imperialist və hegemoniya, diktatura ruhiyyəsi yoxdur, müstəkbir, təkəbbür yoxdur. Şeytanın ən üstün xisləti, ən böyük xisləti, iblisi edən xislət. Təkəbbür və imperializm və diktatura ruhiyyəsi bu məsihlərdə yoxdur. Keşiş, rahib və təkəbbürün olmamasına görə. Diqqət eləyin, bugünkü dünyamızda Trump'ın vasitəsilə görsətdilər ki, bəli, vəziyyət nədir? Amma bizim sizə təqdim edəcəyimiz 2-ci ayə. Çox vaxt sizə tövsiyə elədiyimiz, istəyir podkastlərimizdə, istəyir tək çıxışımızda, çıxışın axırlarında tövsiyə elədiyimiz və şəhid rəhbərimizdən qalan miras, Fəth surəsi. Fəth surəsi müjdədir başdan ayağa. O müjdənin içində münafiqlərə bir cür ritorik müjdələr var. Ərəblərin çaşanlarına, özünə müsəlman deyib çaşanlarına bir cür ritorik müjdələri var, əzab müjdələri. Amma həqiqi möminlərə də bir cür müjdələri var ki, həqiqi müjdələrdir. Orada Allahın bir ayəsi var. Buyurur, təqribən 20-ci ayəyə yaxın ayələrdədir. وَلَوْ قَاتَلَكُمُ الَّذ۪ينَ كَفَرُوا لَوَلَّوُ الْأَدْبَارِ ثُمَّ لَا يَجِدُونَ وَلِيًّا وَلَا نَصِيرًا. Bugün müqavimət və haqq cəbhəsi qarşı cəbhənin prinsipial əsaslarını həmişə üstəliyir deyə onların materialist düşüncələri müqavimət və haqq cəbhəsinin etiqadının içində yoğrulub deyə bilirik deyə, haqq cəbhəsi bunu bilir deyə onları oynadıb gətirdi və onların vasitəsilə bu ayəni də reallaşdırır. Ayə nə deyir? Əgər birdən onlar ürək edib sizi ilə hansısa fürsət tapıb haqq cəbhəsi ilə küfr əhli döyüşmək istəsə, ləvəlləvul ədbar, mütləq arxayın olun, təkid, vəlləvul ədbar, mütləq arxasını çevirib qaçacaqlar. Daban 56. Sonrası daha maraqlıdır. Thümmə. Amma ondan sonra la yecidunə valiyyən və la nəsirə. Qaça-qaçda bunlar nə özlərinə bir dost tapacaq, nə arxadayaq tapacaq, nə də nusrat, yəni kömək tapmayacaqlar. Fəthun minəllah və nəsrun qarib. Qur'an bu müminlərə olan, haqq cəbhəsinə olan vədidir. Nusrat, kömək. Allah buyurur, bunlar dalın çevirib qaçacaq. 1, 2, vəli və dost tapa bilməyəcəklər. 3, kömək olmayacaq. Diqqət eləyin, arxasını çevirib niyə qaçır? Çünki maddi psixologiyadadır. Maddiyyatdan ibarət bilir bütün həqiqət və reallığı.
əlindən maddiyyatı, canı, malı çıxdığını görsə, ən azı qaçacaq ki, indi də olsa canımı qutarım, gələcəyə Allah kərimdir də, belə deyək. Baxarıq. 2. Vəli tapmayacaq dost. Bugün baxın, keçən proqramımızda nədən danışdıq? Şərq, Qərb, Ərəb NATO'su hamısı Amerikanın ətrafından qaçır. Niyə qaçırlar? Onun ətrafından. O özü niyə qaçırdı? Allah niyə görə deyir, arxa çevirib qaçacaq? Dedikdən maddi ideologiyasına görə. Dostları bunun ətrafından niyə qaçır? Çünki dostları da buna arxain idi. Onlar da bundan betər maddi psixologiyadaydı. Gördülər ki, aha, bizim də maddiyyatımız əlimizdən gedir. Ərəb NATO'su gördü ki, evimizi yıxıb. Bütün iqtisadi, nə bilim, internet, bütün sosial baza, bütün hər şeyimizi əlimizdən alır. Maddiyyat, məişət variantımızı. 3-cü nədir? Nəsir. Heç bir kömək tapa bilməyəcək. Kömək kim eləyə bilər adama? Allah. Allahın da qarşısında dayanıblar. Amma burada bir şərt qoymuşdu Allah. Bax, biz bunu deyirik, İranlılar məsələsi. Haçan qaçarlar? Haçan onlar kömək tapa bilməyəcəklər? Haçan dost tapa bilməyəcəklər? Necə ki, bugün Amerika həmin gündədir. Qaçmaq istəyir, ad qoyub qaçmaq istəyir. Ətrafı dağılıb və kömək də tapmır. Aha, həmin bu ayədən bir neçə ayə əvvəl Allah bəhsi belə açır. Qul lil muxalləfinə minəl a'rab. Peyğəmbər, o ərəblərdən xilafkarlar var, o dinc oturmayanlar, imanı zəif olanlar. Onlara denən ki, sətudəunə ilə qavmin uli bəsin şədid. Tezliklə Allah sizi fəth vermək üçün, vədəsini yerinə yetirmək üçün, sizin əlinizlə onlara qalib gəlmək üçün sizi dəvət eləyəcək bir dənə sərt döyüşən qövmə qarşı. Süfyani, Yahud filan. Bunlara qarşı ay ərəblər, ay iradəsi olmayanlar sizi çağıracaq Allah. İlə qavmin uli bəsin şədid. Tuqatilunəhum əv yuslimun. Siz onlarla döyüşəcəksiniz, ya da təslim olacaqlar onlar. Əv tuslimun ərəb qrammatikasını bilənlər bilir. Allah demir, əm tuslimun buyurur, əv tuslimun. Əv tuslimun budur ki, hər iki tərəf döyüşəcəksiniz, ya da təslim olacaqlar. Bu belə demək deyil ki, ya döyüşəcəksiniz, ikisindən biri olacaq, ikisi bir yerdə ola bilməz. İkisi bir yerdə də ola bilər. Həm döyüşərsiniz, döyüşlə təslim olarlar. Ya da ola da bilər ki, heç döyüşməmiş bunlar qaçarlar qorxularından, təslim olarlar. Allah ərəblərə, iradəsiz ərəblərə deyir bunu. Ki, bunlarla döyüşəcəksiniz. Amma fəin tuti'u. Əgər itaət eləsəniz, Allah sizə gözəl aqibət verəcək. Ərəblər itaət eləmədi. Bax, Maidə surəsində dəfələrlə sizə oxuduğumuz, Tövbə surəsinin 38-ci ayəsində oxuduğumuz, Maidə 64-ci səhv eləmirəmsə, o ayələrdəki Allah ərəblərə deyirdi ki, və biz də sizə təhlilini verirdi, bugünkü proseslər əsasında ki, əgər siz Allahın dediklərini yerinə yetirməsəz, Allah və Rəsulundan itaət etməsəz və düşmənlə döyüşməsəz, dinin qədrini bilməsəz, insani həyat tərzinin, Allah sizin yerinizə filan xüsusiyyətlərdə olan qövm gətirəcək və Peyğəmbər buyurur ki, bu qövm Səlmanı işarə eləyir, Səlman Farsi. Hâzâ və qavmuhu, bu və bu kişinin qövmü ki, Peyğəmbər davamında deyir, Faris, and olsun Allaha ki, vəllezî nəfsi biyədi, and olsun mən Peyğəmbərin canı əlində olan Allaha ki, əgər ləvkanəl iman, iman Sürəyyada ən uzaq ulduzlarda olsa, istəyir sözün şiddətini bildirsin. Yəni, iman itmiş olsa da belə, əl çatmaz olsa da belə, Faris, yəni İranlı qövm gətirəcək onu. Diqqət eləyin, Allah Fəth surəsində deyir ki, siz, ay, dərdə dəyməz bəzi ərəblər, itaət eləsəz, olacaq. İtaət eləməsəz, Allah buyurur ki, davamında, İzə vəlləv, əgər siz üz döndərsiz,
Kəma təvəlləytum min qabl. Əvvəllər necə ki əhd sındırıb üz döndərirdiniz, onda yuazzibkum əzaban əlima. Onda Allah sizə şiddətli əzab verəcək. Bugünkü baxın proseslərə. Bax bunun dalıyca bu Fəth surəsindəki bayaq oxuduğum ayədən əvvəl gələn ayədir. Allah bu ayələri deyir, itaət və onun mükafatı və itaətsizlik və onun cəzası. Dalıyca bayaq dediyim ayəni deyir Fəth surəsindəki, qorxmayın, o kafirlər sizinlə üz-üzə gəlsə, 1, qaçacaqlar, 2, dost tapamayacaqlar, 3, Allahdan kömək olmayacaq. Amma şərt itaət eləməkdir. Siz xilaf eləyən ərəblər, xilafkarlar. Bayaq indi işarə vurduq. Tövbə surəsində, Maidə surəsinin 64-cü ayəsində Allah nə deyir? Siz ərəblərin yerinə İranlılar gələcək. Ərəblər buna itaət eləmədi. Ərəblər əksinə özlərini satdı. Ərəb hökumətləri və ərəb kütlələri bəziləri satdılar. Allahın əzabı onlara nazil oldu. Hələ də əzab çəkə-çəkə gedirlər. Bütün ürəklərini verdikləri zərzibaları əllərindən çıxır. Bəziləri 5 il, 10 il sonraya qədər bərpa oluna bilməyəcək. Satdılar. Amma İran bunu yerinə yetirir, İranlı xalqı və müqavimət cəbhəsi və qloballaşan müqavimət cəbhəsi dünyada. Hətta bəzi qeyri-müsəlmanlar da qoşulub bu cəbhəyə. Allahın ayəsi bunlar barəsində reallaşır. Ləvəlləvul ədbar. Arxasını çevirib qaçır şeytanın başı. Thumma la yeciduna valiyan. Dost tapa bilmir. O NATO dağıldı, bu NATO dağıldı, o Avropa ölkəsi dağıldı, bu dağla gedir. 3, köməkləri də yoxdur. Amma bugünkü proseslərdə necə görürük? Keçən səfər işarə vurduq. Qarşı tərəfin qürur mənbəyi 3 şeydir. Hava qüvvələri namusu idi. F-35, F-18, F-15, F-16. F qalmadı. C-130 qalmadı. A-10 qalmadı. A-10. Hamısı vuruldu. Burada sındılar. Quru əməliyyatı adıyla qorxu yaratmaq istədilər. Quru əməliyyatında Heliborn məsələsində yenə də qırıcıları falan da vuruldu. Quru əməliyyatında da itki verdilər. İstəyirlər güya Uran adından nəsə bir dünya göstərsinlər. Qalıb dəniz qüvvələri. Əvvəllərdə dəniz qüvvələrindən Lincoln, Gerald Ford bunlar biabır oldu. Təmir adıyla qaçdılar. İndi dəniz qüvvələri üz-üzə gəlməyib ki, 3-cü fiyaskonu yaşasınlar. Mən belə düşünürəm ki, bəli, düzdür, sükut ərəfəsidir rəhbərimizin dediyi kimi, yəni atəşkəs deyilən bir dönəmdir ki, gələn çarşənbə, yəni üzümüzə gələn çarşənbə bitir, bugün bazar günüdür. Amerika tərəfi deyir ki, sabaha bazar ertəsinə müzakirələrin 2-ci dövrəsi olmalıdır. İran tərəfi deyir, hələ biz bilmirik filan. Amerika güya mühasirə eləmişdi. Orada da rüsvay olub, mühasirəsi baş tutmur. İstənilən İrana lazım olan gəmi keçir, gedir, gəlir. O mühasirədə tuta biləcəyi gəmi Avropaya gedə bilən ola bilər. Öz müttəfiqləri Yaponiyaya gedə bilən ola bilər. Ki, keçən səfər dediyimiz Avropa ilə Qərb NATOsu, ərəblərin öz gəmiləri ki, İran heç qoymur oradan keçsin. Çünki Amerikaya bağlı ölkələrdir. Və Şərq NATOsu, Yapon, Cənubi Koreya onları tutmaq istəsə, bu da onlarla onun öz arasındakı problemdir və bu problem böyüdükcə və zaman uzandıqca Amerikanın taqəti tükənir, daha çox qaçmaq istəyir, ətrafındakılar artıq qaçır, kömək də yetişmir. Bu atəşkəs dönəmində mən verdiyim ehtimallardan biri də budur ki, mümkündür məcbur olub ad qoyub bu dövrəni baş tutsun, razılaşsınlar. Ehtimal vermək olar, amma ən azı bu ehtimal qədər, ən azı mən bir ehtimal verirəm ki, İran hava namusunu Amerikanın vurandan sonra və quru namusunu vurandan sonra dəniz namusu qalıb, birbaşa üz-üzə gəlməyib. Düzdür, yenə deyirəm, Lincoln, Gerald Ford, bunlarda biabırçılıqlar oldu. Amma üz-üzə gəlməyiblər. Sanki Umman dənizi tərəflərə, Babıl Məndəbdə də bəzi bağlanmalar baş verə bilər. Orada nələrsə baş verə bilər. Mən bunu neçə gündür sizə deyirəm və bugün rəhbərimiz İmam Seyyid Müştəbə Xameneyinin növbəti bir neçə cümləsi vardı İranın ordu günü ilə bağlı ki, biri də bu idi ki, deyir, ordunun dəniz qüvvələri tam hazırdılar ki, Amerikaya
dəniz məğlubiyyəti də yaşatsınlar, yeni bir məğlubiyyət. Hər halda sürprizlər bitməyib və həm müsbət mənada, həm bizləri, sizləri və həm də qarşı tərəfi də mənfi mənada gözləyən mənim nəzərimdə qəribə sürprizlər var və bu sürprizlər müəyyən yerlərdən çıxa bilər. Mən ad çəkmirəm, həm quruda da gözləyirəm, amma dənizdə gözləyirəm. Üçüncü, son fiyaskoları ki, ola bilər. Rəhbərin bu sözü daha da gücləndirir bu ehtimalımı. Və əlbəttə bu sürprizlər baş versə, bu döyüş ən azı dediyim kimi razılığa gəlmək ehtimalı qədərdir bu da. Yəni 50-50-yə də ən azı ki, mən bunu daha çox bilirəm döyüşü. Hər iki ehtimalda Amerika qayıtsa, İsrail və Amerikanın daxilindəki parçalanmaların şiddətləndiyini 1-ə 100 müşahidə edəcəyik. 1-ə 100 inşallah. Və hər iki formada Amerika sonuncu məğlubiyyətini alıb qaçsa və ya razılığa gəlib qaçsa, Siyonist rejim özünü daha tez partladacaq. Əlbəttə ətrafdakı bəzi sürpriz qüvvələrin də əli ilə. Ki buna görə də qardaş Türkiyə xalqı daha diqqətli olmalıdır. Hakimiyyətinə təzyiqi saxlamalıdır qardaş Türkiyə xalqı ki, Siyonist rejimlə rəftarlarına bir daha baxsın. Türkiyədə baş verən məktəb hadisələri elə belə deyil, hansısa xəbərlər deməkdir. Çünki əgər hər iki halda Amerika buradan gedəcək inşallah, getməli olsa ki, gedəcək inşallah, Siyonist rejim üçün vəziyyət xarab olacaq. Yeni cəbhə dağılmaqda olan NATO dağılandan sonra əgər Amerika dediyini oradan edib çıxsa, artıq Amerika hansısa bir logistik ya indidən dağılmış bazalarının bəzi silahlarını ki, İsrailə cəmləyib, İsraili Suriya və Türkiyəyə tərəf yönləndirə bilər. Hətta Livan atəşkəsini pozmaq bəhanəsi ilə ki, Türkiyəyə daha tez əli çatsın. Hər halda sülh yaxındır, sizləri sülhün sahibinə əmanət edirik.